Bismillahirrahmanirrahim. Əziz izləyicilər, Ramazan ayının 13-cü günündəyik. Bu gündə Allahın rəhmətinə sığınanlar amandadılar. Bu gündə Allahdan diləyənlər, yalnız Allaha bəndə olanlar bütün şər qüvvələrdən amandadılar. Bu günün duasında belə deyilir. Allahümmə zəyyinni fihi bisətri vəl əfaf. İlahi, bugün məni günahlarımı örtərək, iffət bağışlamaqla zinətləndir. Yəni, çöhrəmə o günahların verdiyi pis surəti, pis təsirləri uzaqlaşdır. Mənə iffət nəsib elə, məni sağlam düşüncə ilə, məni günahsız bir halda bəzəndir, bəzə. Vəsturni fihi bilibasi quni vəl kəfaf. İlahi, bugün mənə qənaət və kifayət etmək libasını geyindir. Məni qənaətcil elə, məni israfdan uzaqlaşdır. Hər şey ki, məndə israf yaradar, ikrah yaradar, məni təəddüldən uzaqlaşdırar. İlahi, məni ondan uzaqlaşdır. Mənə qənaət libası geyindir. Mənə qənaət libası geyindir ki, sənin verdiyin neymətlərlə kifayətlənə bilim. Sənə şükr eləyə bilim. Səndən qeyrisinə əl açan, bəndəlik eləyən birinə çevrilməyim. Vəhmilni fihi ələl ədli vəl insaf. İlahi, məni bugün ədalət və insafla zinətləndir. Mənə ədalət nəsib elə, mənə insaf nəsib elə ki, hər cür zülm və zülmə bənzər əməllərdən uzaq olum. Hər zülmə susanlarla birlikdə olmayım. Zülmə susaraq zalimlərlə məşhur olmayım. Məni zülmlə mübarizə əzəməti ilə mükafatlandır. Və amilni fihi min kulli ma əxaf. İlahi, məni qorxduğum şeylərdən saxla. O şeylərdən qorxuram ki, məni səndən uzaqlaşdırar. O şeylərdən çəkinirəm ki, sənin nəzərvi məndən uzaq eləyər. Məni ondan uzaqlaşdır. İmkan vermə ki, o əməllər məni səndən ayrı salsın. Səndən ayrılığın mükafatı, cəzası çox ağırdır. Necə ki, Kumeyl İbn Ziyada əleyhisselamın öyrətdiyi duada deyir ki, İlahi, əgər sənin cəhənnəminin əzabına dözdümsə, bəs sənin fəraqıva necə dözərəm? İlahi, bizim qorxduğumuz budur ki, sənin fəraqıva dözümümüz olmaz. Ona görə bizi özündən ayırma. Bi ismətikə, ya ismətəl xaifin. Səni and veririk isməti və paklığıva. Ey qorxanların aman yeri, pənah yeri. İlahi, bu mübarək ayda bizi öz pənahında saxladığın insanların sırasında qərar ver. Bizi bu aydan bağışlanmamış çıxarma. Bizi bu ayın mükafatından məhrum eləmə. Vəssalamu aleykum və rəhmətullah.